Maraqlanan yoxdur qardaş. 2 aydır maaş almır. 63 yaşım var mən. Pensiyaya da çıxmamışam. Mən nə yeməliyəm? Birinin xəstəsi var, biri kredit ödəyir. Çay keçməlidir. Uşağı nəyə yeməyir? Uşağı nəyə götürür yani? Onu ayrı başladı maaşımızı. Kredit də cəmaat ödəyə bilmir. 125 maaş aldı, 2 ayda onu almır. Evə çörək almağa bizim pulumuz yoxdur. Hansı qanunla qarşı? 2 dənə nazir gəlib, onlar 2000 manat alır, deyə dolanır. Biz ona deyilək ki, dolana bilmir. Gəlsinlər onlar bu döyüş bölgəsində yaşasınlar. Biz gedək orada yaşayaq. Görə nətər dolana gəl. Allah. Yoxdur, imkanımız yoxdur. Onda kəsilə, cəmaat nə ilə dolanmalı? O, bir söz desin. Gündə deyirəm, hara gedirik deyirlər bilmirik. Hara gedirik deyirlər bilmirik. Və kim bilir bunu? Gördüm, bu uşaqların da çoxu əksəriyyətə bax, veteranlardır. Hamısı müharibədə olmuş, çoxu müharibədə olmuş uşaqlardır. Adımızı yazdım, fəaliyyəyə yazdırmışıq. O 100 manat pulumuzu da kəsiblər. Nə qədər, heç biri də bir çağırır. Veteranlar da qalır mı? Sənin söz, görək, idarə dağılıb yoxsa yerindədir. Bizim maaşımızı versinlər. Hamı da deyək, kimin yana gedib deyə bilmir. Çay düzünün, nətər hər gün işə çıxa bilirik, bizim pulumuzu verə bilmirlər. Qəbul eləyən yoxdur, şu dərdimizi deyək sana, biz nədir? Orası seçəcək ya. Qardaş, 2007-ci ildən Ağdam rayonu üzrə Mənzil Kommunal İstismar İdarəsində sürücü işləyirəm. Bu gördüyümüz bu uşaqlarda hamısı fəhlə işləyir. Zibil daşıyırıq, zibil yığırıq. Axırıncı yoldu ki, biz orada 5 manatdan ötəri, çörək bundan ötəri. Biz orada o iyili zibili iyiliyib zibil daşıyırıq. İndi də 15 gündən çoxdur ki, biz maşınlarımızı tərtərə yığıbdılar. Fəhlələrimizi, işçilərimizin də hamısı qalıb havada. İndi də bir günümüzü ağlayan yoxdur ki, ya qalıb işləyirsiniz, ya işləmirsiniz. 2 ayda da ki, nə məhəb qalır. Nətər dövlət qurumu hara bir müraciət edir? Kimə müraciət edir ki, biz ən axırıncı iş bizimdir. Yabadır, lafaqqadır. Kimə təhvil verir? Və fəhlələkdir bu, yolları təmizləmək. Bu gördüyünüz bu quru, hamısı bu binalar. Tüm bu gözəlliyin hamısı bu yek idarəsi yaradır. Kim deyil? Evet, söz.